Pasiyentdə bu hissədə 2 ədəd diş yoxdur. Bu hissə 2 ədəd dişin bərpası üçün 2 ədəd də implant qoymuşuq, biraz aşağı böyük. İmplantlarımız bu sağalma başlıqları belə bir vəziyyətdədir. Onu açacağıq. Bu gördüyümüz vintli TBS üzərində qurulmuş vintli konstruksiyaları bura bağlayacaq. Bu da vintləridir, sterilizasiya olunub hazırdır. Bunları ora bağlayacaq. Ondan sonra dişsizliyi orada bərpa eləmiş olacaq bu dişi yonmadan. Bu dişi yonaraq bura körpü atmaq da olardı, amma müddət qısa olacaqdı və ara yerdə də bu diş də əldən gedəcəkdi. Onunla bərabər sümük də funksiya görmədiyi üçün əriyir belə momentlərdir. Amma belə implantı qoymağına sümüyü də qoruyub saxlamış olur. Daha sağlam metodlarla daha gözəl bir nəticə almış olacaq deyə düşünürəm. İndi bunu açaq. Sağalma başlıqdır, bunu açacaq. Belə çox gözəl sağalmış bir vəziyyətdədir. Çox gözəldir belə sağalmış bir vəziyyətdə. İndi o bir sırada açıq. Bu da çox gözəl sağalmış vəziyyətdədir. Hərəkətli diş əti dediyimiz hərəkətli diş ətimiz yoxdur. Yəni yanağı tərpədən zaman bu hissə tərpənmir. İndi bu dişləri açıb ora qoyacaq. Sonra da üzərlərinə vintlərini qoyub bağlayacaq. İlk səfərdir ki, dişi ağza qoyuruq. İndi bu dişi buraya yerləşdirəcəyik. Burada bunları bağlayıb sıxdıq belə. Bu açarla bağladı. Sıxdıq normal. Burada da bir deşik var. Bu arxa tərəfdə də buradan görünür. İndi bunları bağlayacaq. Blomlayırıq belə dəlikləri qapamış olacaq belə. Dəliklər tamamilə qapanmış oldu. Dişlərin formaları, bu fissurlar da gördük, qabarlar da gördük ki, hamısı dişlərin anatomi formasına uyğun oldu. Bir qapanışına da bir baxaq. Bağlayın. Tak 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 tak. Keçmiş olsun. Gözəl bir dişlər oldu. Bu hissədə olan bu diş ətlərin ki görürük, buradakı görürük ki tamamilə burayla birləşməyib. Biz keramikan bura qədər altrası deyilik. Zaman keçdikdə mən praktik olaraq, təcrübə olaraq deyim ki, bu hissələrə diş ətləri gəlib dolmaqda olur. Çünki vinti konstruksiyaları tamamilə diş ətlə sıxa bilirik. Belə olanda da diş ətləri gəlib tamamilə dolur. Və belə bir papillalar bu qədər olmasa da qismən burada formalaşıb gözəl bir görkəm vermiş olur. Rənglər eyni, keramikaların eyni, forma eyni. Dişlərin arxadan görünüşü də belə. Tamamilə ətin içində, diş ətinin içində. Keçmiş olsun. Bağlıya hərəkətli diş ətimiz də yoxdur burada. Hərəkətli diş ətdə müşahidə olunmur. Narahatlıq deyil, dişlər narahat deyil. Hə? Ümumiyyətlə, implantasiyadan bəri bu tərəfə qədər nə kimi ağrılar hiss elədi diş ətinin izahlarında? Bu tərəfə də implant qoydu. Biz bura qoyandan bir müəyyən 2-3 ay müddətdən sonra bu bura da qoyduq. Burada da implantları gördük. Bir sıxıntı oldu mu? Olmadı. Yaxşı, bizi hardan görüb gəlmişdiniz? Instagramdan görüb gəlmişsən. Keçmiş olsun. Pasiyentimizin 35 yaşı var və biz implant qoyacağıq. İmplant burada bir diş kökü var. Burada göründüyü kimi buranı bir yaxşı göstərsək. Burada bir diş kökü görürük. Ətin içində ət də şişkinləşib gördüyümüz kimi. Bunu çəkəcəyik. Çəkən kimi yerinə anlıca implant qoyacağıq. Bu 5-ci dişdir. Burada da 6-cı dişimiz yoxdur. 6-cı dişin yerinə də bir implant qoymağı düşünürük. Belə başlayacaq işimizə. Həyəcan varmı? Bir soruşaq, danışmaq istəyirmi? Həyəcan yoxdur. Yoxda heç bir şeydən də qorxmur. Başlayaq. Çəkilmiş çiçin yerinə qoyduq bunu. Paralelliklərinə də baxsaq, buradan baxanda düz, bir də çevirib belə baxsaq, paralelliklərdə də dişlərin boylama oxlarına
uyğun olaraq yerləşdirilmişdi ikisi də paralel qaydada. İndi bağlayıb tikib çıxacaq. Və bura sümük lazım oldu. Çünki dişin diametri çox böyük idi. İmplantın diametri səmin deyildi. Həm də o çəkilmiş diş öz dişinə çox yaxın oldu. Biz biraz kənardan eləməli olduğumuz üçün o çəkilmiş dişin yeri boş qalır. Çox az, 4-də 1 qram sümüklə işimizi tamamlayırıq. Və tikdik qutardıq, 2 ədəd implant qoymuş olduq, üzərinə bir diş çəkmiş olduq, çəkilən dişin yerinə implant və üzərinə də sümük tozu əlavə edərək işimizi bitirmiş olduq. Ağır oldu mu? Heç ağır olmadı. Qorxmağa dəyməz.